imam Sadiq aleyhissalam buyurdu ki, huzurla qıldığın qədəri namazdan bəhrəm var. Hadisin davamını da maraqlı deyir. Əgər bir insan namazı yola versə, səhlənkarlıq edib səf qılsa, namazda qafil olsa, namazdadır amma fikirləri başqa yerdədir. Buyurur: "Luffat fa zuriba biha wajhu sahibaha." Çox belə elə bir sözdür ki, o tərcümə eləybi yoxdur. Deyir, o namazı vurarlar insanın üzünə atalar ərsdən deyəllər ki belə namaz olmaz. Əlbəttə o namazın qəzası yoxdur, bildim. O namaz da insanı bir yəna aparmaz. Bu namaz ən çoxu insanı niyyət. Hə, inşallah da indi Allahın ümidi, rəhməti, digər aməlləri də var. Əhləbeytin şəfaəti və sair bitər cəhənnəmdən qurtulmaq olar. Amma daha yüksək zirvələr yox. Belə namaza bir şey düşməz.